Balakəndə çay sahilində onlarla qəbir aşkarlanıb. Report İnformasiya Agentliyinin yaydığı məlumata görə qəbirləri rayonun Katex kəndində Katex çayının sağ sahilində kənd sakinləri tapıblar. Sakinlərin sözlərinə görə çayda suyun artması nəticəsində məcranın dəyişməsi bu qəbirləri üzə çıxarıb. Ərazidə təxminən 50-60 qəbrin olduğu bildirilib. Tarixçi Akif Məmmədli qeyd eləyib ki, qəbirlərin aşkar olunduğu ərazi araşdırılmalıdır. O burada dəfn edilən insanların repressiya qurbanları olduğu ehtimalına da diqqət çəkib. Deyib ki, Katex çayının sağ sahilində arxeoloji qazıntılara ehtiyac var. Çünki bu ərazi tariximizin izlərindən xəbər verir.